Salam qardaş, nətərsən, nə var, nə yox? Salam salam, xoş gəlmisin. Bax qardaş, qardaşın heyvanları bax belə birinci, ikinci qarına yelinli şişəklərdir. Bax maşallahlar olsun. Görürsünüz də qardaşlar nə heyvanlardır. Bax bunların hamısı birinci qarında xam şişəklərdir. Qardaşın heyvanı 250 baş heyvandır. Bax bax bunların hamısı birinci qarından doğacaq Allahın köməyi ilə. Maşallah olsun, and olsun Allaha. Kişinin oğlu yatmayıb. Qoyun saxlayıb, qoyun. Buna bax. Buna bax. Lıboy da bax belə birinci, ikinci qarındadır. And olsun Allah elə bu qoçdu, qoç. Görürsünüz də maşallah nə heyvanlardır. Baxın. Bunlar hamısı şişəkdir. Bozlar hamısı şişək. Görünür, görünür qardaş. Allah deməyin yeri yoxdur. And olsun Allaha qardaşın qoyunu heç bir yataqda, heç bir zonada olmayan bir qoyundur. Tərləməyin nə yeri var ki, qardaşlar özü görür də nə heyvanlardır. Maşallah olsun. Elə bax biri də bax burada birinci qavun ağzını aç baxaq görək qardaş Allah bərəkət versin. Bax qardaş, hələ Bax belə hə bax belə birinci qarnına doğub. Görürsünüz də maşallahlar olsun nə heyvanlardır. Bax bunların hamısı birinci, ikinci qarna xam şişəkdir. Bu günlərim də oktyabr ayının 30-udur. Bax görürsünüz qardaşlar, bax hələm birinci qarna quzuluğuna doğacaq. Toğluğuna doğacaq inşallah. Bax belə qızıl yelin.